Ermənistanın hərbi cinayətlərini, vandalizm aktlarını öz gözləriylə görmək üçün dünyanın bir sıra nüfuzlu media qurumlarının agentliklərinin əməkdaşları işğaldan azad edilmiş Füzuli rayonuna səfər ediblər. Onların missiyası baş verən vəhşiliklər nəticəsində yaranan bu xarabalıqları kameralarının obyektivi ilə dünya ictimaiyyətinə çatdırmaqdır. Füzuliyə ezam olunan beynəlxalq jurnalistlər sırasında Britaniyanın Reuters agentliyinin fotojurnalisti İskəndər Qəmbərov da olub. O lentə aldığı görüntülərin əlavə şərhə ehtiyacı olmadığını deyir. Və ən maraqlısı neyi mən müşahidə elədim? Onlar bu 30 il ərzində o hərbi təlimlərini də həmin o bizim olan yaşayış məntəqələri üzərində keçirdilər. Çünki orada dəliklər var idi. Və hiss olunurdu ki, onlar nəinki oranı dağıdıb aparıblar, nəinki oranı o pəncərəsinin qapısını söküb aparıblar. Hətta oranı poligona çeviriblər. Biz şəhər mərkəzinə getdik. İndi mən düşmüşəm ərazidə çəkiliş aparmaq istəyirəm. Bir hündür bir nöqtə tapa bilmirəm ki, çıxım onun üzərindən bu şəhər anlayışı vardır. Biz də şəhərdik, biz onu çəkməliyik, biz onu ümumi planını verməliyik. Yoxdur orada elə bir şey. Biz Azərbaycanlıq, biz özümüzün içimiz yanır da. Gör filan şeyi verin, filan görüntünü də verin, qoy təsirli olsun. Bacardığım qədər insan həyatını göstərməyə çalışmışam. Çünki insan həyatı daha təsirli olur. Füzuliyə ezam olunan digər foto müxbir Tofiqdir. Deyir, gözlərim çox müharibələr, çox dağıntılar görüb, hətta ağlamışam da. Amma Füzulinin vəziyyəti məni şoka saldı. Sanki gözümün önündə nə vaxtsa müasir infrastruktura malik bir şəhər yox, kabuslar şəhəri canlanırdı. Nə vaxtsa tikili, qurulu olan evlərin yerində divar, hətta divardan bir hissə qalmışdı. Azərtacın ümumiyyətcə 3 qrup yönəlmişdi bu cəbhə bölgəsinə. Olanın birində də mən iştirak elədim. Təxminən 30 gün orada olmuşdum. Və axırıncı dəfə dünənləri Füzuli şəhərinə getdik. Daha doğrusu Füzuli şəhərindən qalan bir nöqtəyə. Mən görəndə evlərin içindən 30 illik, 20 illik ağaclar çıxmışdı. Bəzi divarlar artıq aşılmışdı. Özdə divarlar mərmidən dağılsaydı, necə ki biz görmüşdük bizim rayonlarda, Tərtərdə, Bərdərdə və həmin o Gəncədə. Bu divarlar mərmilərdən yayılıb dağılmamışdı. Bunları vaxt dağıtmışdı və insan əlləri, insanın vandalizmi. Biz gedmişdik beynəlxalq medyaların tərkibində. Orada çox bir məşhur agentliklər var idi. Reuters, mən France Press üçün çəkdim. Euronews gedmişdi. Biz jurnalistlər, fotoqraflar, operatorlar, media nümayəndələri çalışırıq ki, bu həqiqətlər hər yeri yayılsın. Tək Azərbaycan daxilində yox. Biz hamımız bilirik vəziyyət necədir. Amma xaricdə çox şey bilinmir, eşidilmir, amma istəyirik ki, eşitsinlər. Bu şəkillər, bu videolar, bu yazılar, müsahibələr hamısı ona görədir. Qeyd edək ki, Füzulidə beynəlxalq jurnalistlərin kameraları qarşısında ağ fosforlu partlayıcı da zərərsizləşdirilib. Jurnalistləri hadisə yerindən təxminən 500-600 metr məsafədə saxlayıblar. Onu da bildirək ki, bu bombanın istifadəsi beynəlxalq qanunlara görə qadağandır.